Hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Yenə də sizinlə görüşə gəlmişəm. Bugün 16 avqust 2019-cu ilin proqnozlarını sizin üçün söyləyəcəm. Amma ondan öncə sizə Azərbaycanın mədəniyyətində, ədəbiyyatında, tarixində əhəmiyyətli rol oynayan 3 nəfər haqqında danışmaq istəyirəm. Onlardan mənim özümün də böyük simpatiyam olan Azərbaycanın milli mənəvi dəyərlərinə həmişə qiymət verən və kişi xarakterli Şıxəli Qurbanovdur. Onun həm bir dramaturq kimi komediyaları, piyesləri var. Onun təkcə Sənsiz piyesi Sovet dövründə yazılsa da repressiya dövründən bəhs edirdi. Orada reallığı ortaya qoyan epizodlar çoxdur, sözaltı mənalar çoxdur. Bundan başqa Şıxəli Qurbanov Azərbaycan tarixində daha çox Sovet dönəminin o vur-havur kəsə-kəs dövründə Novruz bayramının dövlət səviyyəsində keçirilməsinə nail olmasıdır. Təsəvvür edin ki, bu 60-cı illərdə buna nail oldu və dərhal ondan sonra çəkilən filmlərimizdə, istər Yeddi oğlu istərəm də, istər Dəli Kürdə, burada artıq Novruz bayramını filmlərə gətirdik, müəyyən adətləri tam şəkildə olmasa da biraz epizodik formalarda onları göstərə bildik və o çox danışılır, daha çox qətlə yetirilməsi haqqında düşüncələr var, qənaətlər var. Bu baxımdan düşünürük ki, onun məhz buna görə, bu Novruz bayramına görə, ondan sonra o milli oyanışa təkan verən hərəkətlərinə, baxışlarına görə güya dişinin müalicə olması səbəbindən öldü. Özdə elə bir günə düşüb ki, tamaşasının premyerası günü halı pisləşib, ilk tamaşa, Sənsiz tamaşasının ilk premyerasına gələ bilməyib və vəfat edib. Təsəvvür edin, bu 60-cı illərdə Novruzu dövlət səviyyəsində keçirilmə layihəsini, ideyasını ortaya qoydu və buna nail oldu. Amma Orta Asiyada, məsələn, Qazaxıstanda ancaq 1991-ci ildə Seyir Dağlarından sonra o qadağanı götürə bildirir. O da təbii ki, müstəqil bir dövlət idi. Orta Asiyada ümumiyyətlə, təsəvvür edin ki, 60-cı illər hara, 60-cı illərin əvvəlləri hara, 91-ci il hara. Yəni, biz Azərbaycanın fərqli olmasını o ortaya qoydu. Ondan sonra bugün avqustun 16-sı Azərbaycan musiqisinin karfeyi olan, adına hətta ansambl olan Əhsan Dadaşovun doğum günüdür. Onu da yada salmanızı istəyərdim. Və ən nəhayət, üçüncü şəxs də böyük şəxsiyyətdir. Azərbaycan poeziyasında, Azərbaycanın fəlsəfi psixoloji poeziyasında böyük nəhəng bir şair olan Bəxtiyar Vahabzadənin doğum günüdür. Allah hər üçünə rəhmət eləsin. Bəxtiyar Vahabzadənin elə Gülüstan poeması bəsdir ki, Azərbaycan varlığı uzun müddət yaşasın, insanlarımızın yaddaşında keçdiyimiz yollar yaşasın, xatirələr də qalsın. Hər üçünə yenə deyirəm, Allah rəhmət eləsin. İndi isə keçək 16 avqust 2019-cu ilin günlük proqnozlarına. Qoç bürcü. Həmişə olduğu kimi indi də ulduzlar maliyyə məsələlərində qənaətcil olmağınızı məsləhət görür. Gələcək planlarınızı düşünün. Nahardan sonra mütləq müqəddəs yerlərə baş çəkin. Buna adətən insanların enerjisi azalanda deyirəm. Müqəddəs yerə gedəndə biraz o insanın aurası müsbətə doğru dəyişir. Buğa bürcü. Ulduzların düzümü yalnız maliyyə məsələlərində uğurlara yiyələnəcəyinizdən xəbər verir. İstənilən sövdələşmə və ya işbirliyi xeyrinizə olacaq. Risk etməkdən qorxmayın. Əkizlər bürcü. Yaxşı olar ki, bürcünüz haqqındakı bu proqnozu dinləyən kimi səfərə çıxasınız. Sizin üçün darxanların çox olduğunu nəzərə alıb tövsiyəmə əməl eləyin. Səsküylü şəhərdə o qədər də maraqlı günlər yaşamayacaqsınız. Xərçəng bürcü. Havaların istiliyini nəzərə alıb vaxtınızı əyləncə və istirahətə həsr edin. Çünki hansısa əməkdaşlıq və ya sövdələşmə o qədər də uğurlu deyil. Qonaqlıq və yeni tanışlıq üçün olduqca münasib vaxtdır. Şir bürcü. Astroloji göstəricilər əsəblərinizdə hələ də gərginlik olduğunu bəyan edir. Nəzərə alsaq ki, nahar ərəfəsində ay bürcünüzə daxil olacaq, deməli daha ehtiyatlı davranmalısınız. Maddi baxımdan uğurlu ola bilər. Qız bürcü. Bugün sevdiyiniz adamlarla bir yerdə olmağınız sizə rahatlıq gətirəcək.
ötən dövrlərin nostaljisinə qapılmaqdansa nikbin nəzərlərlə gələcəyə baxmağınız məsləhətdir. Ümumiyyətlə, gün sizin üçün sevincli olmalıdır. Tərəzi bürcü. İştirakçısı olduğunuz görüşlərdə hövsələsizlik etməyin. Son vaxtlar təmkininizin pozulması ulduzların xoşuna gəlmir. Qeybət amilini isə özünüzdən qətiyyətlə uzaqlaşdırmalısınız. Əqrəb bürcü. Qarşınızda sevgi dolu bir təqvim durur. Odur ki, özünüzü məhəbbət ünvanına salmaqla daxili sıxıntılarınızı xeyli azalda bilərsiniz. Maliyyə uğursuzluqlarına görə isə narahat olmayın. Deməli, uğurlar yaxınlaşmaqdadır. Oğatan bürcü. Uğurlu tarix hesab etmək olar. Hansısa gərginlik və ya münaqişə gözlənilmir. Deməli, nəzərdə tutduğunuz vəzifələrin əksəriyyətini reallaşdırmaqda da problemlə üzləşməyəcəksiniz. Oğlaq bürcü. Yay olmasına baxmayaraq, istirahətdən daha çox fəaliyyətə yer ayırmalısınız. Çünki təxminən saat 12-dən sonra şəxsi işlərinizdə əsaslı dönüş yarana bilər. Bu yönümdə sizə dəstək veriləcək. Su tökən bürcü. Sevgi ailə münasibətlərində müəyyən mübahisələriniz gözlənildiyindən bərbaşdan buna hazır olmalısınız. Əmin olun ki, bütün münaqişələri yalnız siz yoluna qoya bilərsiniz. Yəni, bugün sülhpərvər olmalısınız. Və nəhayət sonuncu bürcümüz balıqlar. Avqustun bu qaynar günündə bütün vacib işlərinizi saat 16-ya qədər başa çatdırmağa çalışın. Yəni, gün ortadan sonra saat 4-ə qədər. Çünki sonrakı ərəfədə bütün cəhdləriniz boşa çıxa bilər. İnsanlarla xoş davranın. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durursunuz.